Olduğu kimi bu ildə 2019-cu il ərzində çəkdiyimiz üzüm bağında əziyyətin bəhrəsini artıq görmüşük, görürük. Hal-hazırda demək üzümlər yetişmə ərəfəsindədir. Bizə müraciət edənlər olur ki, bu üzümün növlərini bizə soruşurlar, hansı növlərdən əkirsiniz. Biz elə növlər əkirik ki, sabah onu fermer təsərrüfatında istifadə eləyəndə onun məhsulu çox olsun. İndi hal-hazırda bizim operatorımız bağı çəkir. Və bu sol tərəfdəki yarpağı onların yığılmayıb. Bax, o yana girdi keçinə. Onun üçün bunları deməkdə məqsədim odur ki, hektarlarla üzüm sahəsi salan fermer təsərrüfatlarında bizim bu cür bağlarımız, bu cür növlərə böyük ehtiyacımız var. Onun üçün məsləhət görürəm ki, bu üzüm növündən çox əksindən. Həqiqətən də Respublikamızda üzüm növləri çoxdur. Hal-hazırda yerli üzüm növlərimizə bizim böyük ehtiyacımız var. Çünki bizim yerli üzüm növləri, Axşani, Qaraşani, Ağ Kəhrəba, bu məsələn Kəhrəba növüdür. Hektarı bunun 30-35 ton məhsul verir. Yeganə üzümdür ki, yetişir 3 ay qalır, məsəl üçün, öz tağların üstündə. Bu sözləri deməkdə məqsədim odur ki, üzüm yeganə cənnət meyvəsidir ki, o yetişir aylarla öz budaqları üstündə qalır. Onun da müsbət cəhəti ondadır. Başqa meyvələr, məsəl üçün, əriqdür, əncildir, 5 gün, 3 gün yetişir, gələ həmən gün dərir üçün. Onun üçün bu sözləri deməkdə məqsədim odur ki, bizim bu növlər Respublikamızda yaxşı həm məhsul verir, həm də bunların gələcəkdə bred mal kimi digər ölkələrə biz ixrac etməyə bizim üzüm bu növün ixracı çox gözəl olardı. Ona görə ki, burada digər növlərdən fərqli olaraq bu Ağ Kəhrəba növü həm öz dözümlülüyünə görə, həm onun yaraşığına görə biz ixrac kənd təsərrüfatı məhsulu kimi biz digər ölkələrə bunu ixrac edə bilərik. Hal-hazırda bizim indi 2 günə, 3 günə məhsullarımız yığılacaq. Və onun üçün bu çəkilişi aparmaqda məqsədim odur ki, bu məhsulumuzu çəkib başqa insanlara da, baxsalan insanlara da göstərək, onlar da sabah öz bağlarında bu ilə məhsulla əksinlər, becərsinlər. Digər növlərimiz də var bizim, məsəl üçün, kişmişin bir çox növləri var, biz indi həmən növlərdən də göstərəcəyik tamaşaçılarımıza. Üzü xırda kişmişdir, ancaq onun dadı, demək olar ki, xaricdən gələn kişmişlərdən çox fərqlidir. Bax, bu məsələn düzdə hələ yetişməyib. Bu xaricdən gələn kişmişlərdən fərqli olaraq bunun, məsəl üçün, şirinliyi, dadı, xaricdən gələn kişmişlərdən qat-qat üstündür. Bu sözləri deməkdə məqsədim odur ki, Respublikamızın yerli üzüm növləri dünya ölkələri arasında ən keyfiyyətli üzüm növləridir. Məsləhət görürəm ki, bağ salan yoldaşlar bu növlərdən əksinlər. Mən çox sahələrdə olmuşam, Respublikamızın digər bölgələrində olmuşam. Üzüm sahələrinə baxmışam. Demək olar ki, bizim bu üzüm növü kimi yaraşıqlı, dadlı, şirin üzüm növünə rast gəlməmişəm. Onun üçün mən məsləhət görürəm ki, üzüm salan ərəfədə, bağlarda üzüm salan ərəfədə bu cür üzüm növlərindən əksinlər. Bu ağadayı növüdür. İndi bu yandan bura palçıq olduğuna görə məsləhət görmürəm ki, operatorımız keçsin bura. Operator deyir, mənim dostumun oğludur. Deba buraya deyəcək. Bu sözləri deməkdə məqsədim odur ki, hər növ üzümlər var, ancaq istər məhsuldarlığına görə, istər şirinliyinə görə bizim bu növlər
keyfiyyətli növlərdir. Məsləhət görürəm ki, bu növlərdən sabah olar iri təsərrüfatda sarsınlar ki, həmi ixrac üçün, həmi də büdcələrinə xeyir gətirsin. Son vaxtlar demək olar ki, Respublikamızda kənd təsərrüfatı ilə məşğul olan fermerlər çoxdur. Bəzi fermerlər torpaqları var, onlar əkinin demək olar ki, nə əksinlər bilmirlər. Bu yaxında bir fermer mənə müraciət elədi ki, sahəm var 5 hektar, orada demək badam əkmişəm, zeytun əkmişəm, 3 ildir orada bunları əkmişəm, hələ oradan bir xeyir götürməmişəm. Bu illəri demək olar ki, hər badam ağacından 2 kilo badam dərmişəm. Bu sözləri deməkdə məqsədim odur ki, üzüm kənd təsərrüfatında ən xeyirli kənd təsərrüfatı meyvəsidir. Ona görə ki, o ikinci il biz saldığımız bağlar, demək olar ki, birinci il üzüm vermir, ikinci il 30%, üçüncü il 80%, dördüncü il 100% məhsul verir. Özü də keyfiyyətli, şirin. Məsləhət görürəm ki, bu növlərdən sabah onların büdcələrinə də xeyir gələr, həm də ki, öz sahələrini genişləndirərlər. İstər Respublikada, istər digər ölkələrə əkdiyi üzümləri göndərə bilərlər. Üzüm tək yemək üçün, yeməkdən əlavə ondan cürbəcür məmulatlar hazırlanır, doşab pişirilir, şərab çəkilir, cürbəcür. Onun yarpağından bizim milli mətbəximizdə dolma pişirilir. Hətta üzümün xırda budaqlarını da onu xüsusi texnikalar var, doğrayıb ondan gübrə yerinə istifadə olunur. Bu sözləri deməkdə məqsədim odur ki, üzüm bir sözlə Respublikamızın ən xeyirli kənd təsərrüfatı sahələrindən biridir. Bu sahəyə xüsusi diqqət yetirilir. Hələlik bugün də hava biraz isti olduğuna görə çəkilişi burada diyandırırıq. Başqa günlərdə başqa sahələrdən çəkilir. Necə danışdım?